Gürcüstanın Səhiyyə Naziri Yekaterina Tikaradze fevralın 26-sında bildirib ki, virusa yoluxan İrandan dönən Gürcüstan vətəndaşıdır və o ölkəyə qonşu Azərbaycanına keçib. İrandan Azərbaycan vasitəsilə Gürcüstana keçən Gürcüstan vətəndaşından götürülmüş analiz virusa müsbət cavab verib. O təcili xəstəxanaya yerləşdirilib. Həmin şəxsi tam təchiz olunmuş sərhədçilərimiz yoxlayıb. Tikaradze bildirib ki, həmin şəxsin olduğu mikroavtobus sərhəddi fevralın 25-də keçib və avtobusda onunla yanaşı 12 nəfər də olub. Nazir qeyd edib ki, avtobusda olanlarda virus aşkarlanmasa da karantinə alındılar. Karantində fevralın 25-də Gürcüstana gəlmiş bir İran vətəndaşı da var. Amma onda virus aşkar edilməyib. O karantin müddəti bitmədən həkiminə təşəkkür eləmək üçün qaçaraq jurnalistlərin qarşısına çıxıb. Sonda həkimlər onu geri qaytarıblar. Hökumət İran və Çinə gediş-gəlişi dayandırıb. Azadlıq Radiosu Gürcü xidmətinin məlumatına görə Azərbaycanla sərhəddə də gediş-gəliş məhdudlaşdırılıb. Gürcüstan vətəndaşlarını çıxmaq şərti ilə İranda olanlar ölkəyə buraxılmır. Qeyd edək ki, artıq İranda bu virusdan ölənlərin sayı 26 nəfərə çatıb. 240-dan çox adamsa bu virusa yoluxub. Virusa yoluxma və ölüm hallarının əksəriyyəti Tehranın 120 kilometrliyindəki Qum şəhərində qeyd olunub. Ermənistan və Türkiyədə daxil olmaqla qonşu ölkələr İranla sərhəddi bağlayıblar. Azərbaycanın isə İranla sərhəddi bağlayıb bağlamaması barədə hələlik rəsmi məlumat yoxdur. Koronavirus ötən ilin sonlarında Çinin Wuhan şəhərində qeydə alınıb. İndiyədək Çində bu virusdan 2700-dən çox adam ölüb. 88 minə yaxın adamsa bu virusa yoluxub. Virus Çindən başqa 30-dan çox dünya ölkəsinə də yayılıb.